sabah saat 4'te Sən Axtarıram'da. Hocam, meleğimizin hayatı sizden asılıdır, aziz tamaşaçılar. Melek, sabah burada görmeye de bilirsiniz. Lütfen, rica ederim sizi. Xahiş ederim sizden, aziz tamaşaçılar. Sade tamaşaçılarım. 50 manat, 100 manat. Neye imkanınız çatırsa derhal. Dərhal 14 min dollar yığılıbdır mən efirə girənə qədər. Bilmirəm, indi mən burada olduğum müddətdə nələr göndərilib, nə ondan xəbərim yoxdur. Amma sizlərdən mən xahiş edirəm. Mələyə həyat verin. Həyat verin. Sizdən asılı da uşaq orada ateşlərin içərisində. Mən dedim ki, evə gedin, amma ailə getmək istəmir. Elə bilməyin ki, mən onu gətirib otuzdurmuşam orada. Yox, ailə getmək istəmir. Evini verir sizlərə. Evimi verirəm. Amma balamın sağalması üçün yardım edin. Mən də öz evimi. Buyurun, kim gətirirsə geri qalan pulu, sonra biz işləyərəm də neçə illər, neyini yə bilərəm, hə, Şəfqə xanım? Kasıblara müraciət eləmək lazımdır. İndi mən deyəcəm, deyəsiz ki, bəddua eləyir. Allah o bəzi insanlar var, pullu insanlar. Onların pulunu alsın, heç olmasa bir aylığa, iki aylığa da olsa bu kasıblara versin, onları pulsuz eləsin, görsün nə deməkdir pulsuz olmaq. Yəni, mən Narınç Psixologiya Mərkəzinə elə belə müraciət eləmədim. Mən onları ona görə müraciət elədim ki, bu dəfə o fədakarlığı onlardan gözləyirəm. O işçilərdən gözləyirəm. Bir az maaşınız az olsun. Yaxınlaşın müdürünüzə, deyin ki, bir 5 min, 10 min də biz aparaq mələyə. Xahiş edirəm. Xahiş edirəm sizdən. Narın Uşaq Psixologiya Mərkəzinin bütün işçiləri. Buyurun, Aytən xanım. Mənim ekibim, düzünü desəm, biz çox işlədiyimiz üçün verilişi də çox yaxşı takib eləyə bilmirik. Mən buraya gəldiyimdən onlar da əlbəttə ki, verilişi takib eləyirlər hamısı. İndi mənə zəng vurdular ki, biz düzdür, indi mərkəzimiz yenidir, biz də biraz çətinliklər yaşayırıq, amma öz adımızdan 10 min manat bir ekib adına mələyə kömək eləyək. Və mərkəzlər məncə bir şey etsin də, bu yığılar məncə çox tez. Boyun boyuna boyar. Zərif, incə, amma çiğinlərində böyük yoxdanlar. Doğrudan da mən insana yardım edəm. Bu balaca, bu zərif çiğinlərdə bu qadın. Ya Rəbbim, bu necə bir ürəkdir? Yox, biz də doğrudan mərkəzi yeni açdıq. Bizim də sıxıntılarımız var. Yoxsa inanın ki, hamısını qarşılayardım. Yəni, heç düşünmədən. Mən deyim, kömək eləyə bilən insanlar varsa eləsinlər, mələk, yəni bu işi bitsin məncə də. Budur işə, ürək budur, qəlb budur, mərhəmət budur, insanlıq budur, hətta peşəkarlıq da budur, peşəkarlıq da budur. Dəfələrlə sən axtarıram, studiyasında neçə minlər gətirdi, baxmayaraq ki, neçə insana, Səidə kimi, bir dənə Səidə sizə kifayətdir, çünki onu başqa proqramlardan görmüşdünüz. İnsanlara, Aytən xanım, elə-belə yardım edir və eyni zamanda ürəyinin açıqlığı ilə bugün çox insanlara, pullu insanlara dəstək. Allah olsun, Aytən xanım. Bugündən sonra xahiş edirəm, çünki mələk mənim üçün çox önəmlidir, bunu hamı bilsin. Bugündən sonra sən mənə desən ki, mənim üçün ölümə getməlisən. Ay, xoşqədəm xam. Mən xoşqədəm. Mən inanıram ki, bugünün sonuna qədər mələyin işi bitmiş olacaq. Çünki mən də xahiş edirəm, imkanı olan insanlar eləsinlər ki, var. Biz valla mərkəz olaraq kömək edirik, mərkəzlər var, etsinlər məncə. Bu artıq mələk verilişdən çıxsın inşallah. Hamı sizin ürəyə sahibdir. Sağ olun, çox sağ olun. Mələk üçün çox az vaxtımız qalıbdır. Sadə vətəndaşlarımız, insanlarımız, 50 manat, 100 manat, nəyiniz varsa, ödün, gətirin, verin. Mələk dərhal getməlidir, çünki onu burada heç bir xəstəxana o riskə girib götürmür. Türkiyədə deyir ki, dərhal yatırılmalıdır uşaq, heç olmasa bura gələnə qədər. İç orqanlar sıradan çıxır. Mən bir şey daha deyim. Mən öz adımdan Cahit Şahbazova da xahiş eləyirəm. O da kömək eləsin. Mərkəzlər olaraq eləyər.
Mən öz adımdan Cahit bəydən xahiş eləyirəm. O da bir mərkəz olaraq kömək etsin. Mən istəmirəm Cahit bəy kömək etsin. Ona görə ki, Cahit bəyin səni axtarır, amma iki ildə elədiyini açıq deyəcəm. Yox, yox. Açıq deyəcəm, mən xoş gedəm Hidayət qızı 2010-dan 2013-cü ilə qədər səni axtarama etməmişəm. Yüzlərlə insanın gözün əməliyyat eləyib, minlərlə, yüz yox, minlərlə, neçə nəfərə gətirib burada hamının gözü önündə yardım edib çəkləri ilə gəlibdir. 5000, 10000, neçə min. Ona görə mən Cahit Şahbazova toxunmuram. Xoş gedəm xanım, Cahit bəy, Cahit bəy elə bir insandır. Yox. Cahit bəy elə bir insandır. Cahit bəy əlbəttə ki, mələyi görür. Mən inanıram ki, o da dayana bilmir. Çünki onun da çox gözəl bir qızı var. Mən inanıram ki, Cahit bəy də bir miqdar, bəli, yardım edəcək və digər mərkəzlər də bugün kömək etsinlər məncə. Mələk artıq sabah səhərdən nə lazımsa olunsun. İnşallah. Amma Cahit bəy, mən Aytən xanım müraciət elədi, onu eşidərsiz, eşitməzsiz özünüz bilən. Mənim sizin qabağınızda borcum çoxdur. İki il səni axtarama, siz yüzlərlə insana pulsuz xidmət etmişsiniz. Neçə xəstəmizə cibinizdən pul vermişsiniz. Hesablansa, yəni dəhşətdir. Ona görə... Xoşqədəm xanım, o çox əziyyət çəkib. Ona görə o bu əziyyətləri bilir. Məncə etsin, heç bir şey olmaz. Yaxşı, nəyisə, mən artıq sözümü dedim. Tahir bəy xəttədir, nəsə sözüm var, qızım. Həqiqətən, o geniş ürəvizin qarşısında baş əyirəm. Çox sağ olun. O qəlbdir, o zərif çiyinlər üzərində böyük bir ürək daşıyır və o ən böyük ürək sahibini indi deyəcəkdir. Ana olmaq istəyənlər, noyabr ayında artıq aksiyamıza start veririk. Xahiş edirəm, danışın Aytən xanım. Bəli, biz valla mən də mələyin moduna girdim bugün gələndən, özümüzü unutduq. Biz aksiyaya start veririk bu aydan inşallah. Ola bildiyi qədər kömək eləməyə çalışacaq və aksiyadan insanları almağa çalışacaq. Amma sırayla mən çox xahiş edirəm, biraz da çatdıra bilmirik. Amma sırayla söz verirəm ki, hər ay 100 nəfər, 50 nəfər bu aksiyadan istifadə edə biləcək. Çox təşəkkür edirəm Aytən Səfərovanın sonsuzluq mərkəzinə. Bugünə qədər minlərlə anaya övlad bəxş etdi və Tahir bəy xəttədir. Bugün yəqin ki, məni sponsorlarımız da bağışlayacaq. Gərgin bir efir getdi. Tahir müəllim, Mehmet bəy sözünüzü deyin. Çünki biz Çinarə ilə bağlı xəbər verəcəyik, amma sizi burada görmək istəyirdi Mehmet bəy. Mehmet bəy sözünüzü deyin, buyurun. Tahir bəy, mərhaba. Salam, qardaşım. Nasılsınız, iyi misiniz? Çox sağ olun, yaxşıyam, eşidirəm, buyurun. Şimdi, geçən hafta ben Türkiyədəyken yayında benimle ilgili birkaç kelime var. Benim dikkatimi çekti. Onunla ilgili dedim ki, sizin burada olup bunları bana söylemenizi istedim. Acaba yanlış anladınız da mı beni böyle bir ithamda bulundunuz? Yoksa gerçekten yani böyle mi düşünüyorsunuz? Bazılarıyla eynileştirdiniz deyir. Beni niye eynileştirdiniz? Ben bir şey diyeyim de. Mehmet Bey, çok hürmetim var. Ona büyük hürmetim var ama eynidir mi tahmin? Özünü bioenerji üzere mütexessis kimi təqdim edir. Bəli, bəli, bioenerji üzere. Şəxs kimi. Ama ben bir şey diyeyim. Müalicə dedikdə bizim gözümüzün qarşısında tibb təhsili olan həkim nəzərdə tutulur. Müalicəni yalnız tibbi savadı olan, tibbi təhsili olan şəxs müalicə edə bilər. Müalicənin iki növünü tanıyırıq, tibbi elmi və Türkiyə çarə. Tibbi elmidə bioenerji deyilən bir sahə yoxdur. Vaxtınız çox azdır, sözünüzü deyin Tahir müəllim. Yəni siz deyirsiniz ki, müalicə edən adam çinarəni yerində deyə bilməz? Onu mən ancaq falçılar deyə bilər. Yəni deyir, ancaq mücübə falçılar çinarə haqqında çıxıb iddiada buluna bilər. Tahir bəy, o zaman mən sizə gelin usullerimi, mən sizə usullerimi anlatayım. Tahir müəllim, deyir, gəlim sizə üsullarımı anladım. Mən sizə usullerimi göstereyim, nasıl yaptığımı göstereyim, siz də bana haq verin.